Yeni ildən Azərbaycanda bütün növ pensiyalarda artımlar olacaq. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, Azərbaycan Prezidentinin 2022-ci il 8 fevral tarixli sərəncamı ilə qulluq stajına görə əlavə olan əmək pensiyacılarının pensiyalarının indeksləşdirilməklə artırılması mexanizminə dair təkliflər Milli Məclisdə müzakirəyə çıxarılacaq. Nazirliyin hazırladığı əmək pensiyaları haqqında qanuna dəyişiklik layihəsinə əsasən, 2023-cü ilin yanvarın 1-dən bütün növ pensiyaların indeksləşdirilərək artırılması mexanizmi tətbiq ediləcək. Bu ildən xüsusi şərtlərlə pensiya alan şəxslərin aylıq pensiyalarına ödənilən 10%, həmçinin digər pensiyacılara il ərzində ödənilən 200 manat maddi yardım, onların pensiyalarının tərkibinə daxil edildikdən sonra yekun pensiya məbləğləri orta aylıq əmək haqqının illik artım tempinə uyğun olaraq indeksləşdiriləcək. Misal üçün, 268 manat pensiya və il ərzində 200 manat maddi yardım alan pensiyasının pensiya məbləği yeni ildən 264 manat 70 qəpik, yəni 268 manat üstəgəl 200 manat maddi yardım bölünsün 12 ay qəbul edilərək üzərinə indeksasiya faizi qədər artım hesablanacaq. Bu halda 268 manat alan pensiyasının pensiyası bu qədər artacaq. 268 manat üstəgəl 16 manat 70 qəpik maddi yardım bərabərdir 284 manat 70 qəpik. Əgər yeni ildən indeksasiya faizi 15% olacaqsa, bu zaman 284 manat 70 qəpik, üstəgəl 15% indeksasiya faizi bərabərdir 327 manat. Yəni, dəyişikliklərdən sonra 268 manat pensiyası yanvar ayından etibarən 327 manat pensiya alacaq. Həmçinin xüsusi şərtlərlə pensiya alan hərbi qulluqçunun cari il ərzində aldığı, misal üçün 800 manat pensiya və 10%-lik maddi yardım toplanaraq 880 manat kimi qəbul ediləcək. Üzərinə indeksasiya faizi qədər artım hesablanacaq. Vahid indeksasiya mexanizminin tətbiqi xüsusi şərtlərlə pensiyaya çıxan şəxslərin pensiyalarında davamlı artımı şərtləndirəcək. Belə ki, son 10 ildə bu kateqoriyadan olan şəxslərin böyük əksəriyyətinin pensiyası maksimum 70% artıb. Ümumi əsaslarla pensiyaya çıxan şəxslərin pensiyaları isə bu müddət ərzində indeksasiya nəticəsində 98% artıb. Pensiyaların indeksləşdirilərək artırılması elektron qaydada həyata keçirilir. Xüsusi şərtlərlə pensiyalarının da bu metodla artırılması həm də aidiyyəti qurumların bu sahədə inzibatçılığının yüngülləşdirilməsinə, əmək haqqı artımı ilə bağlı hər hansı məlumat təqdim etmə öhdəliyinin aradan qalxmasına imkan yaradacaq. Beləliklə, layihə qəbul ediləndən sonra qulluq əlavəsi alan şəxslərin pensiyası hazırki mexanizmə müqayisədə daha çox artacaq. İndeksasiya bütün pensiya məbləğlərinə, həm qulluq əlavəsinə, həm də sığorta hissəsinə şamil ediləcək. Pensiyaların məbləği hər il vahid qaydada indeksləşdirilərək artırılacaq. Dövlət qulluqçusu, hərbi qulluqçu və digər bu kateqoriyadan olan şəxslərə pensiya təyin edildikdən sonra 6 il işlədikdə və ya işdən çıxdıqda topladıqları kapitala əsasən pensiyaların ümumi məbləği yenidən hesablanaraq artırılacaq. Pensiyacılar və onların xidmət keçdiyi qurumların əmək haqqının artımı ilə bağlı məlumat təqdim etmək öhdəliyi aradan qalxacaq. Bütün pensiyaların indeksləşdirilməsinin tamamilə elektron qaydada aparılması təmin olunacaq. Bu layihə xüsusi şərtlərlə pensiya çıxma şərtlərinə və təyinatına şamil edilmir.